Basketbol üzrə Azərbaycan Super Liqasında müntəzəm çempionatın 3-cü dövrəsinə start verilib. Playoff mərhələsinə getdikcə az vaxt qaldığından qarşılaşmalar daha gərgin, daha da maraqlı mübarizədə keçir. Bu turda istisna olmayıb. Liderlər növbəti qələbələrini qazanıb, amma sürpriz nəticələr də qeydə alınıb. Azərbaycan Texniki Universitetinin idman zalında parket üzərinə ilk olaraq çempionatın outsiderləri çıxıblar. Gözlənildiyi kimi sıçrayış rəqibi 80-lər üzərində qələbəni bayram edib. Ancaq bu, elə də asan başa gəlməyib. Son saniyələrə qədər davam edən mübarizədə sıçrayışçılar daha da yaxşı oynayıblar və 91-85 hesabı ilə qalib gəliblər. Qalib tərəfdə 29 xalla Polad Həsənov, məğlublarda isə 22 xalla Valera Ramazanov fərqləniblər. Növbəti qarşılaşmada isə gözlənilməz nəticə qeydə alınıb. Xırdalan liderlər qrupunda yer alan Atletikə qalib gəlib. Xırdalanlıların 75-57 hesabı ilə zəfər qazandığı maç elə onların da böyük üstünlüyü ilə keçib. Xırdalan bir komanda şəklində həm yaxşı müdafiə olunub, həm də hücumlarda effektiv oyunla yadda qalıblar. Fikrət Ələkbərov, Cəbrail Əsgərov, Şirzad Şirzadov və David Dadnaşvilinin qələbədə böyük rol oldu. Liderlər Zirvə Astara və Atom isə növbəti dəfə qələbələrini qazanıblar. Turnir cədvəlinin liderləri aktivlərinə xallar yazdıraraq, əsas rəqiblərindən bir qədər də uzaqlaşıblar. Artıq heç bir şübhə yoxdur ki, məhz bu iki komanda çempionatda qızıl medallar uğrunda mübarizəni öz aralarında aparacaq. Bu turda isə Zirvə Astara Gəncəni 101-84, Atom isə Sərkərdəni 82-65 hesabı ilə məğlub edib. Astaralılardan Əkbər Məmmədov və Charles Eyton, Atomdan isə İvan Timoşukla Aleksandr Rybalko ön planda olublar.